Suraxanıda rayon icra hakimiyyəti başçısının növbəti səyyar görüşü keçirilib. Rayon icra hakimiyyətinin başçısı Adil Əliyev aprelin 2-sində 278 nömrəli tam orta məktəbdə yeni günəşli yaşayış sahəsinin sakinləri ilə görüşüb. Görüşdə rayon icra hakimiyyəti başçısının müavinləri və şöbə müdirləri, qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndə və bələdiyyə sədri, idarələrin və xidmət təşkilatlarının rəhbərləri, qəsəbə sakinləri iştirak ediblər. Rayon icra hakimiyyətinin başçısı Adil Əliyev çıxış edərək, ölkə başçısı cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə aparılan sosial-iqtisadi islahatlar barədə ətraflı məlumat verib. Sakinlər əsasən yolların asfaltlanması, istilik və su təchizatında yaranmış problemlər, sahibsiz itlərin artması, iş ilə təminat və sair məsələlərlə bağlı rayon icra hakimiyyəti başçısına müraciət ediblər. Rayon icra hakimiyyəti başçısı Adil Əliyev məsələlərin qısa zamanda qanuna müvafiq formada həlli istiqamətində aidiyyəti xidmət sahələrinin rəhbərlərinə və məsul şəxslərə müvafiq tapşırıqlar verib. Bir sıra məsələlər isə araşdırılaraq həll edilməsi üçün qeydiyyata alınıb. Sakinlər göstərilən diqqət və qayğıya görə Prezident cənab İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını ifadə ediblər.